Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutu, Folklor Studiyası təqdim edir. Ölkəyə, xalqa, dinə olan hörmət, digərlərinin ənənələrinə və dəyərlərinə hörmətdən başlayır. Yalnız bu yolla uğura nail olmaq mümkündür. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Schwarzer Haufen, heia, und voll mit Tyrannen raufen, heia, stieß voran, drauf und dran, setzt aufs Klosterdach den roten Hahn, stieß voran, drauf und dran, setzt aufs Klosterdach den roten Hahn. Als Adam grub und Eva spann, Kyrieleis, wo war denn da der Edelmann? Quba Yahudiləri. Əvvəla gəlin müəyyənləşdirək, bu dağ Yəhudi sözü hardan gəlib? Quba rayon İcra Hakimiyyəti başçısının Qırmızı qəsəbə İnzibati ərazi dairə üzrə nümayəndəsi Pisah İssaxov Davidoviç. Vaxtilə Çar dövründə Qafqazda bütün xalqları, o cümlədən yəqin ki, Yəhudiləri Qorçu, dağlı kimi adlandırıblar və bizə də oradan bu pay düşüb. Kafkassı, Qorçu, Yevreyi, Qorçu və axırda bu gəlib çıxıb Qorski Yevreyi adına. O ki qaldı, bizim Yəhudilər nə vaxt gəliblər bura? Hansı əsrlərdən sırf bu Azərbaycan torpaqlarında məskunlaşıblar? Bu barədə tarixdə çox deməli deyilib, yazılıb, mənbələr var. Ancaq mən bunu vaxtilə əlimə bir Quba haqqında çap edilmiş kitab düşmüşdü və o kitabda mən oxudum ki, Aleksandr Duma Qafqazda deməli səyahəti vaxtı o bu yerlərdə olmuş və Qubaya gəlmişdi. Duma öz kitabında yazır ki, mən Yevreyski Slobodkadan keçdim və orada Sinaharib əsirlərinin türəmələri ilə görüşdüm.
Dünyada 3 grup Yahudi var, mövcuddur. Avropa Yahudiləri, onların dili İdişdir və dilin çox hissəsi Alman sözləridir. Sefarad Yahudiləri, onların dili, onlar 15-ci əsrə kimi biliyor, biz İspaniyada yaşayıblar, onların dili, İspan dili çox sözləri, 70% İspan dili olub, İspan sözləri olub və üçüncü qol, Sennacheribin çıxartdığı əsirlər, ondan sonra Navucodonosor vaxtı çıxan əsirlər üçüncü qolu təşkil edir və bunların dili, cühuri dil əsas deməli fars sözlərindən ibarətdir. Əlbəttə ki, burada farsdan başqa bizim öz qədim Yahudi dilindən də sözlər var, Arami dildən də sözlər var və türkçələr də var. Quba, 1960-cı il, Səttar Bəhlulzadə. Və hal-hazırda əlimdə gördüyünüz bu tar məndən 3 yaş böyükdür. Quba rayon Qırmızı qəsəbə bələdiyyəsinin sədri Nissim Nissimov Qliloviç. 47-ci ildə tut ağacından hazırlanan tardır və mən bu tarı 82-ci ildə əldə eləmişəm. Mənim bir rəhmətli müəllimim var idi. Yəni onun tarıdır. Ondan hədiyyə olub mənə. Və hal-hazırda çox belə qiymətli bir antikvar bir instrument kimi, alət kimi bu əlimdədir və sözsüz ki, heç bir pulamı deyim, qızılamı deyim, mən bu tarı vermərəm. Çünki məndən övladlarım üçün çalmasalar da övladlarım üçün bu hədiyyə qalmalıdır, evimdə qalmalıdır. Mən bayaları dediyim ki, toy mərasimlərində bir Bənigaru adlı belə bir kuplet var. Ata, ana, baba, nənə, qohum, əqrəbə yad olunur. Onu mən sizin üçün bir balaca bir kuplet zümzümə eləyə bilərəm. Oy Bənigaru, bəbəy hatone Bənigaru. Oy Bənigaru, dədəy hatone Bənigaru. Deməli, bu kupletdə deməli, ata əvvəl yad olundu 2 cümlə ilə. Ondan sonra ana haqqında dedim, ana yad olundu və bir şey var ki, məsələn, müsəlman Azərbaycan toylarında bək tərifi olunanda gətirib musiqiçilər üçün kimin adı tutulursa xələt qoyurlar. Bizdə o olmur. Sadəcə olaraq otururlar, bir belə dövrə yaradırlar qohum-əqrəbə və o dövrədə 1 saata qədər bu musiqi oxunur və bütün qohum-əqrəbə yad olunur. Bunlar hamısı diqqətlə oturub qulaq asırlar. Hətta elə məqamlar, elə momentlər olur ki, deməli, rəhmətə gedibsə kimisə, bəyin məsəl üçün. O da yad olunur orada. Mütləq. O da yad olunur orada və hətta onun əzizləri, yaxınları hətta yaş tökürlər. Qubadan Şah dağın görüntüsü, 1965-ci il, Səttar Bəhlulzadə. Mən əgər bir gün Azərbaycan sözünü
Azərbaycan kəlməsini eşitməsəm mən darıxaram. Quba Dağ Yahudiləri dini icmasının sabiq sədri Boris Simanduyev Yusifoviç. Vicdan haqqı mənim şəxsən Qubada dostlarım çoxdur, nəinki qəsəbədə. Bir günləri idarədən evə gələrkən görürəm qarşıma yaşlı adamlar çıxır. Özüm məəttəl qaldım ki, bunlar cəmləşib, nə əcəb körpüdən keçmək istəyirəm, yuxarıda körpü var. Bunlar məni qarşılayır. Fikirləşdim, görəsən nə olub ki, bunlar məni qarşılayırlar. Gəlib mənə deyirlər ki, gözün aydın, səni Qırmızı Qəsəbə Dağ Yahudiləri dini icmasına sədr seçmişik. Mən də açıq etiraf edeyim ki, dedim, gözüm aydın. Mən hara, mən dindar deyiləm. Mən dövlət işində işləmişəm, özü də 35 il komünist olmuşam. Xınalıq otlaqları 1962-ci il Səttar Bəhlulzadə. Siz məni dəfn eləyin, zabul seycah meyranına, deyirəm bəlkə məni bir gün öldürdünüz. Azərbaycan Dağ Yahudiləri dini icmasının sədri Yevdayev Milih İlixananoviç. Əgər muğam dünyasını dəyişmişi həyata qaytarırsa, deməli, ilahi qüvvədir. İlahi qüvvət isə o musiqi ki, ilahi qüvvəyə malikdir, deməli, xalq özü ilahidir. Mən Qubalıyım. Qubanın bir daşını, Azərbaycanın bir kəsəyini dünyaya dəyişmək. Dünyanın çox dövlətlərində də olmuşam. Gəlin sizə Quba haqqında bir şey deyim, əgər mümkünsə. Deyir, könül, gedək-gəzək doğma yerləri, bircə Qudyal çayla görüşüm gəlin. Ötəri seyr edək şiş zirvələri, Şahdağın halını soruşum gəlin. Yollara baxıram, hey uzun-uzun, şair vurğunudur şəkli yazın, cavan vaxtlarında sevdiyim qızın təzədən eşqi ilə alışım gəlin. Bütün insanlar hamısı Adəm evladıdır. Qafqaz Müsəlmanları İdarəsinin Quba, Qusar, Xaçmaz rayonları üzrə qaziliyinin sədri Hacı Naib Səttarov. Əgər biz bu günləri Dağ Yahudiləri tarixi ilə, ümumi Yahudizmin tarixi ilə və İslamın tarixinə baxdıqda görərik ki, bizi çox qədim tarix bir-birimizə bağlayır. Dövlətçilimizin uğrunda 20 yanvar faciəli hadisə günündə, 20 yanvar şəhidlərinin xatirəsinin anma günündə onlar əmməşə bir gün, 2 gün qabaq məndən o şəhid ailələrinin siyahisini istəyirlər və onlara ərzaq yardım göndərirlər. Biz o bütün şəhid ailələrini dəvət edirik bura. Burada həm mən özüm çıxış edirəm, onların xatirəsinə Quran oxunur, həm Boris müəllim burada iştirak edir və onların din xadimləri, onların ravinləri burada o şəhidlərin xatirəsinə dualar oxuyurlar. Və bu artıq uzun illərdir ki, bir 15-20 ilə yaxındır ki, bu ənənə bizim tərəfimizdən
qarşılıqlı şəkildə davam etdirilir. Və ondan əlavə bizim başqa mərasimlərimizdə, hətta Ulu Öndərin il dönümündə, Ulu Öndərin mərasimləri ilə bağlı olan tədbirlərdə onlar bizimlə burada birgə iştirak ediblər. Bizim hətta Məhərrəmlik mərasimində, Aşura mərasimində mən şəxsən onun şahidi olmuşam ki, bizim Qırmızı qəsəbədən Dağ yəhudilərindən o qadınlar bu İmam Hüseyn əleyhissalamın təziyəsinə onlar halva-lavaş götürüb gəliblər, başqa-başqa ehsanlar götürüb gəliblər. Hətta mən inanın onların içərisində şahid olmuşam ki, biz Aşura saxlayan günü onlardan bir çox qadınlar, kişilər gəlib bizə müraciət ediblər ki, biz həmən günü həqiqətən kədər hissi ilə qarşılamışıq. O günü biz də ehya saxlamışıq. Şübhəsiz Qərbi Avropa ölkələri ilə müqayisədə Azərbaycanın demokratik inkişaf sahəsində real təcrübəsi azdır, amma mənəvi təcrübəsi böyükdür. Dastanlarımızdan, nağıllarımızdan, klassik ədəbi nümunələrimizdən qədim demokratik prinsiplərlə bağlı yetərincə misal və nümunələr göstərmək olar. Bunlar təbii ki, multikultural tərzin Azərbaycan cəmiyyətinə öncədən xas olmasına bir sübutdur. Kamal Abdullah, Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri. Bir-iki şeir mən şairlərimizdən, yazıçılarımızdan sizin üçün Yahudi dilində deyə bilərəm. Mənə gəlir ki, bu sizin folklor əsəriniz üçün bu lazım olar. Deməli, artıq həyatın dəyişib, dünyasını dəyişib, Yaşa Maşyaxan adında güclü bir şairimiz olub. Onun yaxşı şeirləri Azərbaycan dilində də, Yahudi dilində də çox çap olunub. Sovet dövrü Dağıstanda bir almanaq çıxırdı. O almanaqda həmişə onun şeirləri çap olunurdu. Hal-hazırda onun kitabı da var, evlatları onun kitabını buraxdırıblar. Belə, onun yazdığı əsasən məhəbbətdən olub sözsüz ki, Tüyə xubə duxtərləy ən kuçəymuni, qoşdu siyə, muytu siyə, raçdu. Əbən noray uşəlğəmə muyhora, əcun vista, əcər aftə həcdü, raçdu, raçdu. İşuqqoy kuçəymun məgər dotusuz, dorha, qızırgülha, dəgər dotusuz. Cilidə bilə xoş məgər dotusuz, əcun vista, əcər aftə həcdü, raçdu, raçdu. Gözəlsən demək istəyir. Ağaclar da, qızırgüllər də yatsın əgər sən yoxsansa. Hara gedirsən? Sən qəşəngsən. Yahudi hara getdi, nə tikir? Sinagog tikir. Hələ birinci sinagog da yuxarı məhəllədə Qulqat sinagogu deyirlər. Qulqat, niyə Qulqat? Çünki o yuxarı məskənin adı Qulqat olub. Və sırf Fətəli xan dövründə qəsəbə genişlənməyə başlayır. Niyə? Niyə görə? Ona görə ki, indi bilirsiniz, Yahudi xalqı hər bir xalqda indi harda yaxşı şərait var, harda yaşamaq olar, harda iş var, harda bu yerin hökmdarı yaxşı baxırsa, belə necə deyirlər, münasibəti yaxşıdır o xalqa. Deməli, orada yaşamaq olar.
sinagogun pəncərəsini açanda birbaşa cümə məscidi görünür. Deyirəm, arada Qudyal çayı gedir. O tərəf müsəlmanlar yaşayır, bu tərəfdə Yahudilər yaşayırlar. Burada Yahudi dininə qulluq edən adamlar olur da İslam dininə. İndi deyirəm, azan səsini eşitməsək biz mətəl qalacağıq. Nə olur, bugün azan səsini biz eşitməyik. Biz darıxırıq, biz adət eləmişik. Biz həm xəsiyyətcə, həm dini nöqteyi nəzərdən bir-birimizi tamamlayırıq. Bismillahirrahmanirrahim. Ya eyyuhellezine amanu dukhulu fis-silmi Beati pacifici, coniam fili Dei. وبيهون عودة إشلومو دبنا شلوم هارت خوش هفته Yerani haukun unognerun, vasen sie amon astuzo ortiner bidigoçvin. Cavan yaşımda 75-77-ci illərdə İttifaq Festival laureatı olmuşam. Festivalın qızıl medalına layiq görülmüşəm. Ondan sonra bu dövrə gələndə mən deməli 92-ci ildə Qubada qübbə ansamblını yaratmışam. Və o qübbə ansamblı ilə bütün dövlət konsertlərində, dövlət tədbirlərində iştirak etməkdən bərabər mən deməli xarici ölkələrə səfərlərə çıxmışam. 4 dəfə Amerikada olmuşam, konsertlər vermişəm. World Music Institute var orada, İttifaq, Dünya Folklor İnstitutu, Musiqi İnstitutu var orada. Orada mən deməli konsert vermişəm 250 nəfər musiqi bilicisinin yanında. Dağ Yahudiləri Stimegi Beynəlxalq Xeyriyyə Fondu. Zaxariyev qardaşları tərəfindən yaranıb, fəaliyyət göstərir. O Stimegi Fondun xətti ilə bundan bir neçə il olardı, bəlkə 4 il qabaq, 5 il qabaq Qubada multikulturalizm mövzusunda beynəlxalq konfrans keçirilib. O vaxtı hələ bu söz birinci ola bilər ki, Qubada səslənib bu mövzu. İndi əlbəttə ki, belə konfranslar da keçirilir, forumlar da keçirilir, ancaq o birinci idi. Bugün də bizim cavanlarımız bu yay günlərində, tətil günlərində oradadılar. Mən demək istəyirəm ki, biz uşaqları dindar kimi böyütüb, sırf dindar kimi tərbiyə vermək məqsədimiz yoxdur. Orada uşaqlar tək Tövrəti yox, İvrit dilini, adət ənlərimizi, kompüter qrafika ilə məşğul olurlar. Kompüterlə məşğul olurlar, orgtexnikanı öyrənirlər. Bugün bu yay günlərində bizim uşaqlar o mərkəzin xətti ilə deməli üzgüçülüyə gedirlər həftədə 2 dəfə. O deməli məktəbin xətti ilə bizim uşaqlar həftədə 2 dəfə futbolla məşğul olurlar. Mən bu Stimegi Fonduna bu muzeyin bərpası, sinagogun bərpası deməli bərpası ilə əlaqədə mən öz minnətdarlığımı bildirmək istəyirəm. Çünki sinagogun tikintisi, məscidin tikintisi, hansısa bir kilsənin tikintisi, bərpası böyük bir suvab işdir. Allah'a xoş gələn işdir. Və əlbəttə ki, bu suvab onların qabağına çıxsın, onların yollarını, necə deyirlər, yollarına işıq versin. Yarım otayda kaldım. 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 Toyum burada çalındı. Toyum burada çalındı. Quba xanı Fətəli xan 1945-ci il. Səttar Bəhlulzadə. Tez bir zamanda bu park yarandı.
parka ad qoymaq məsələsinə gələndə əlbət ki, bir mənalı cəmaatımız Heydər Əliyevə deməli bir hörmət əlaməti olaraq bu parka Heydər Əliyev adı verildi. Bu parkın işte açılışında da hörmətli prezidentimiz iştirak edib və qəsəbəni özü sükan arxasında gəzib, yuxarı hissəyə keçib, o qədim körpünü ondan bir il qabaq bizimlə görüşəndə bizim cəmaatla biz xahiş elədik ki, o qədim körpünü təmir eləsinlər. Dərhal üstəriş verdi və bir il keçmədi, körpü hazır idi. Prezident gəlib bizimlə görüşəndə bir əl tutur və bir dəfə qayıdıb çıxışında dedi ki, Yahudilər mənim dostlarımdır. Ancaq deyil, dağ Yahudiləri mənim qardaşlarım. Mən bunu misal gətirərək, o əcnəbilərə deyirəm, bizə başqa qarant lazımdır, bu bizim qarantımız. Və mən deməli, Ümumdünya Folklor İnstitutunda verdiyim konsertlərə görə çox böyük mükafatlara layiq görüldüm. 2002-ci ildə isə məni İsveçrəyə deməli, Ümumdünya Folklor Festivalına dəvət elədilər. Deməli, Essendə yekun konsert verdiyim zaman deməli, 16 ölkədən gəlmiş musiqiçilər Bolqariyadır, Rumıniyadır, haradır və onların yanında yəni ən yüksək ansambl kimi, necə deyim, yaxşı ansambl kimi onlara 20-25 dəqiqə vaxt ayırırdılarsa yekun konsertdə, bizə 45 dəqiqə vaxt ayırdılar. Və bu 45 dəqiqədə mən muğam oxudum, 2 Yahudi mahnısı oxudum, Azərbaycan mahnıları oxudum, Qubanın Ağalmasını oxudum, Gözəl Quba Səid Rüstəmov mahnısını oxudum, Çüklə Əyillə belə bir mahnı var Yahudi dilində, belə şutiçni deyirik Rusça, məzəli mahnıdır belə, Siyə Çumho, Qara Gözlər mahnısını oxudum muğamla, Yahudi muğamı ilə. Belə ki, bir yekun konsertdə və mən orada deməli, Ümumdünya Folklor Festivalının diplomunu aldım. Əgər ilahi kitablar asmandan yerə inibsə, dua yerdən asmana bülənd olur. Düzdür, İsrail bizim tarixi vətənimiz olsa da, Azərbaycan bizim həqiqi vətənimizdir. Azərbaycanda yaşayan bütün xalqlar nəyə oxşayır? Şaxtalı bir gündə tonqal qalayıb, o tonqalın ətrafında isinən ailəyə oxşayır. Belədir. Azərbaycanda dolanış. Mən arzu edərdim ki, Azərbaycanda əmin-amanlıq olsun. Və bütün dualarımızın başında budur ki, Allahümmə əhfəzna, ya feyyaz min cəmi bəlaid dünya və əzabəl axirə. İlahi bizləri bu dünya və axirətdə özün mühafizə elə. Dünya və axirət saadətini bizlərə nəsib elə. Allahümmə ərzuqna xeyrat dünya və axirə. Dünya və axirətimizdə bizi ruzulandır yine. Vasrif anna şərrad dünya və axirə. Dünya və axirətin şərrindən, əzabından, hiləsindən bizi hifz elə. Azərbaycanın zəbt olunan torpaqları geri qaytarılsın. Özü də qansız, qadasız, ölümsüz. Hər il bayram süfrəsində oturaq da, hər bir Yahudi deyir ki, gələn il Yerusəlimdə. Hani dedim bəy ərənlər, dünya mənim deyənlər. Əcəl aldı, yer gizlədi, fani dünya kimə qaldı? Gəlimli gedimli dünya, son ucu ölümlü dünya. Son ucu
kəsdi buludları sildi gitti Dedem Korkut kılıç içti Kopuzunu saldı gitti Dedem Korkut kılıç içti Kopuzunu saldı gitti Layihə rəhbəri Muxtar İmanov. Senari müəllifi və rejissor Qasım Nağı. Operator Ağa Babayev. Montaj rejissoru İslam Nadiroğlu. Musiqi tərtibatı və səs rejissoru Nailə Nadirqızı. Redaktor Şəbnəm Vaqif. Aktyor Mirsahib Ağazadə. Dizayn və qrafika N Media Group. Mətni səsləndirdi Natəvan Qeybani.